Nuride Hanım, kızınızın oğlanla yazışmasını, yani məhəbbətlə yazışmasını, məhəbbətin TikTok paylaşımı ki olub, ondan sonra sizə məlumat verib Əminə. Siz də demişsiniz ki, ailəsinə məlumat vermə, biz bunun işinə baxacağıq. Xeyr, xeyr, heç vaxt olmuyor, Xoşqədəm xanım, heç bir vaxtı. Eşitməmişəm, olmuyor belə bir şey, Xoşqədəm xanım. Uşaq da istifadəsində yanlış məlumat verib, Xoşqədəm xanım, Allahımız haqqı elə bir şey olmuyor, eşitməmişəm. Biz sizə qızınızın bu ifadəsini dedik. Sizə deyəndə sən mənə dedin ki, Şərqiyə balalarımın ölmüşünə mənim uşağım orada ifadə verəndə ya mən olmuşam yanında, ya atası olub yanında. Mənim qızım bu ifadələri verməyib. Şərqiyə, mənim qızım sənin oğlu rəhmətə gedəndə mənim uşağımın ifadəsi var yanlış. Qurban Şamaxıya. Az yaşlı uşağımın ifadə aldı Qurban Şamaxıya. Mən uşağımın yanında olmamışam Sizə demişdi mi ki, TikTok'da onun məhəbbət onunla yazışmasını paylaşıb? Yəni sizin xəbəriniz olmuyor baş verən? Olmuyor, olmuyor. Bay Ramazanlıq aydı, gözəl aydı. Allahımız haqqı olmuyor. Kızımı istinin olub. Hamıya telefonla mənə məsləhət edib. Demişəm gəlməyin. Hər bir adama. Mənim kızımı çox adam istəyib. Xoşqədəm xanım. Bir onun oğlu istəmir. Hamı mənə telefonla deyib. Gəlmək olur demişəm yox. Mənim kızım az yaşlıdır. Öz oğlumun yanında eşitirdik sesini. Oğlan sesi de yani eşittirip de ailesine deyip ki gelin anam gözlüyür. Hansı yalandan deyirler Xoşqədəm xanım.